Yaxın gələcəkdə Rusiyanı qaçılmaz tənəzzül gözləyir. Biz münasib anı gözləməli və Ruslardan ermənilərə ait hər şeyi götürməliyik. Bu fikirləri erməni siyasi şərhçi Ramilla Mnatsakanyan bildirib. Rusiya klassik baş tutmayan dövlətə çevrilir. Vladimir Putin üçün geriyə sayım başladı. Artıq yaxın gələcəkdə Rusiya Dövlət Dumasına seçkilər keçiriləcək və bundan sonra Moskvada çox maraqlı hadisələr baş verəcək. Rusiyanı qaçılmaz parçalanma gözləyir. Bu dövlət xəritədən silinəcək. Biz bu dövrdə uyğun vaxtı gözləyib Rusiyadan ermənilərə aid olan bütün torpaqları geri götürməliyik. Bunun üçün bizə demokratik qərbin köməyi lazım olacaq. Bu proses artıq başlamışdı deyə erməni ekspert qeyd edib.